Milli Məclisin deputatı Elman Nəsirovun sosial şəbəkədə paylaşdığı fotosu geniş müzakirələrə səbəb olub. İzləyiciləri fotodakı şəxsin onun özü olmadığı, Photoshopla bu hala gəldiyini yazıblar. Elman Nəsirov isə Pravda saytına verdiyi açıqlamasında həmin şəkillə bağlı bunları deyib. Photoshop deyil, mütəmadi idmanla məşğulam. Həftədə 3 dəfə trenajorda, 3 dəfə də üzgüçülükdə oluram. Üzməyə səhər tezdən saat 8-də, trenajora isə axşam saat 7-də gedirəm. Sağlam həyat tərzi keçirirəm. Sözü gedən fotonu idmanı təbliğ etmək məqsədi ilə 5-ci İslam Əmrəliyi oyunları ərəfəsində paylaşdım, deyə Elman Nəsirov bildirib. Həmin foto görüntünü sizlər üçün də təqdim edirik.